Salam şagirdlər, mən Nərimə müəlliməm. Sizinlə qan qrupları mövzusunun, yəni 8-ci sinifdə qan qrupları mövzusunun izahını paylaşacağam. Başlayaq. Deməli, qan qrupları. Biz artıq bilirik ki, şagirdlər, insanlarda 4 tip qan qrupu var və bunu ümumi olaraq da 1, 2, 3, 4 deyə qeyd olunur. Bəs görək bu qan qrupları bir-birindən niyə görə fərqlənir? Şagirdlər, deməli, qanda Həmçinin oksigen və karbon qazını daşıyan hüceyrələr vardır. Çə, şey bunlar eritrositlərlə biz artıq edirik. Eritrositlərin tərkibində xüsusi zıllar var. Məs qan qrupları məs bu zıllara görə bölünür. Və iki tip zıl var. Bu zıllar şəjetlə formal olaraq A və B olaraq qeyd olunur. Yəni Ə e, qan qruplarını əmələ gətirən həmin o zülallar iki tipdir və biz bulara adlandırıq. A zülalı və B zülalı. A zülalı hansı qan hansı insanlarda qanında yalnız A zülalı varsa biz bunu aid edirik 2-ci qan qrupuna. Hansı insanların qanında, yəni eritrositlərində yalnızca B zülalı varsa biz bunu aid edirik 3-cü qan qrupuna. Belə insanlar var ki, bu zülalların heç biri yoxdur. Bu insanlar A qan qrupuna və 0 də qeyd olunur. Yəni burada heç bir zülal yoxdur. Bəzi insanlarda isə yəni, bu zülalların hər içisi var. Bu isolo 4-cü qan qrupu və yaxud da AB qrupu olaraq qeyd olunur. İndi burada bir şey var şəjitlər, demək, və bu zülallar hansı orqanizmində yoxdursa, həmin orqanizm üçün, yəni olmaya bir orqanizm üçün yad cismindir. Yad cisin e, o deməkdir ki, yəni misal üçün, misal üçün mənim barmağıma tiçan batır. Mənim barmağıma tiçan batan kimi orada ağrı baş verir, ilinmə baş verir. Niyə? Çünki həmin odçan mənim orqanizmim üçün yad cismindir. E, sadə halda belə bir şey deyə bilərik, misal üçün ə e, bəzi insanlar vardır ki, həmin insana sadə bir şey, yəni e, dişinə, dişə dişə bulon qoymaq belə düşmür belə deyildi də, yəni. Niyə? Çünki o bulon onun üçün yad cisimdir. Söhbət hətta daxildən gedirsə, eritrositlənin içərisində, ya yəni, orqanizmımızda titiz zullalardan gedirsə, bunun bizim üçün yad cisim olması beləyə e, daha uyğundur. Və yaxud da belə bir şey deyə bilərik. Niyə biz ilan zəhəri ilə zəhərlənir. Çünki onun tərkibindəki zülallar bizim orqanizmamız üçün yad cisimdir. Bax belə bir misal göstərə bilərik. Eləcə də məsələn mən birinci qan qrupuyamsa, 2-ci, 3-cü, 4-cü qan qruplarının tərkibində olan A və B zülalları mənim orqanizmam üçün yad cisimdir. Yəni əgər mənim orqanizmama E, belədir. 2-ci qan qrupuna aid olan qan vurularsa, yəni orada artıq A zullalı var, mənim orqanizmam dərhal ona qarşı belə deyək, bir müdafiə sistemi yaradır. Əlinə e, belə deyək, qılınclar alır və gedir A zullalarını məhv etməyə. Əgər mənim orqanizmam gücü çatmırsa buna, hətta ölüm belə baş verə bilər. Deməli, e, biz öz qan qrupumuzu niyə görə daha dəqiq bilməliyik? ə ola bilər ki hər hansı bizdə dəyənmə və yaxud da Nəcəsən evət, bəli, avtomobil qəzası çəkmişik. Bizim ə, biraz ə, qan axmamız var. Orqanizmidə qan miqdarı azalır və biz bilirik ki, qanın bir çox funksiyası var. Bunlardan ən başda gədəni həyat funksiyası daşıyanı oksigen və karbon qazının daşınmasıdır. Mənim hüceyrələrimə, orqan və toxumalarıma lazımi miqdarda vaxtında oksigen qazı daşınmasa, həm də tutucu karbon qazı xarici olunmasa, mənim ölümümə səbəb ola bilər. Ona görə də, əgər qanaxma çoxdursa, mənim həyatda qalmağım üçün mənim orqanizməma əlavə qan vurulur. Həmin qan mütləq şəkildə yoxlanmalıdır, mənim qan qrupuma uyğun olmalıdır. Yəni əgər mən 1-ci qan qrupuna sahibəmsə, mənim orqanizməma 2, 3, 4 və ya da belə deyə bilərik, A zullalı, B zullalı və ya da elə AB zullalı olan qan vurularsa, bu mənim məhfimin səbəb ola bilər. Ona görə də insan öz qanını, qan qrupunu bilməlidir, dədə. Qan qrupunu bilməlidir. Bu belə. Bəs baxaq görək, hansı qan qrupuna malik insanlar, hansı qan qrupuna malik insanlar qan verə bilər və yaxud da qan ala bilər. Biz dedik ki, şagirdlər, deməli, hansı zülal varsa, hansı zülal yoxdursa daha dəqiq, həmin zülal orqanizm üçün yad cisim hesab edilir. İndi baxaq. 1-ci qan qrupu. 1-ci qan qrupunda hansı üzlük dal var? Heç bir zülal yoxdur, düzdürmü? Demək ki, bu zülalardan hansı həmin insanın bədəninə daxil olsa, bu insana məhvinə səbəb ola bilər. Demək ki, 1-ci qan qrupu 2, 3 və 4-dən qan ala bilməz. Çünki bu zülalların heç bir onun bədənində yoxdur. Demək qanla bilər hansına? Yalnızca öz qan qrupuna aid insanla, yəni birinci qan qrupuna. Amma baxaq. Qan verə bilər desək, hansı qruplar qan verə bilər? Bunun tərkibində heç bir zülal yoxdur. Yoxdursa, istənilən bir qrupa qan verə bilər. Demək hansı qrupa qan verə bilər? Hamısına qan verə bilər. Niyə? Çünki bunun tərkibində heç bir orqanizm üçün yad cisim olan zülal yoxdur. Baxaq ikinci qrupa. İkinci qrupun tərkibində hansı zülal var? Azirlal var. Hansı qrupdan qan ala bilər? Baxaq, birinci qrupda hansı zülal var? Heç bir zülal yoxdur. Burdan qan ala bilərmi? Qana ala bilər. İkinci qrup öz qrupunda, təbii ki, hamısı bütün qan qrupları öz qrupundan qan ala bilil. Üçüncü qrupa baxaq. Görürsən, ikinci qrup üçüncü qan qrupundan qan ala bilərmi? Üçüncü qan qrupunun tərkibində B zülalı var. Düzdürmü? Amma 2-ci qrupda yoxdur. Demək, B zülalı 2-ci qrup üçün yad cisimdir, qana ala bilməz. Eləcə 4-cü qrupun tərkibində B zülalı var. Ona görə 2-ci qrup 4-cü qrupun qan ala bilməz. Demək, qan ala bilər hardan? 1-dən və 2-dən. Bəs qan verə bilər ki mə? Baxaq. 1-ci qan qrupunun tərkibində A zülalı varmı? Xeyr, yoxdur. Demək, qan verə bilməz. 2-yə təbii ki, həm öz qan qrupuna ala bilər, həm öz qan qrupuna qan verə bilər. 3-cü qan qrupunda B var, A yoxdur. Demək A yoxdursa qan verə bilməz. 4-cü qan qrupunda A zülalı varmı? Bəli, A zülalı var. Demək bu A zülalı 4-cü qrup üçün yağ cisim deyil. Demək ki qan verə bilər 2-ci və 4-cü qruplara. Eyni ilə bunlar da baxa bilər. 3-cü qan qrupunda hansı zülal var? bezlalı var. Baxaq, qan ala bilə dəyil isə, birinci qrupda zülal varmı, yoxmu? Yoxdur. Deməli, 3-cü qrup birinci qruptan qan ala bilərmi? Bəli, qan ala bilər. Bəs görürsən, 2-ci qrupdan qan ala bilərmi? 2-ci qrupda A zülal var, 3-cü qrupda A zülalın yoxdur, yalnız B zülal var. Demək ki, A zülal 3-cü qrup üçün yad cisimdir, qan ala bilməz. 3-cü qrup dedik ki, bəli, hər qrup öz qrupuna həm qana bilər, həm də öz qrupdan qan verə bilər. 4-cü qrupdan qana bilərmi? 4-cü qrupda da ağ üzlül var, çünki ağ üzlüdə 3-cü qrup üçün yad cisimlər, demə qana ala bilməz, qan ala bilər. 1-ci və 3-cü qrupdan eyni şəkildə qan verə bilər deyilsə, 1-ci qrupa qan verə bilməz, çünki burada B zulual yoxdur. 2-ci qrupa qan verə bilməz, çünki burada B zulual yoxdur. 3-cü qrupa bəli verə bilər, 4-cü qrupa bəli verə bilər, çünki burada B zulualı var. Və sonuncu 4-cü qrup 4-cü qrup qan ala bilər. Birdən ala bilərmi? Bəli, bilə bilər çünki burdakı göz zual yoxdur. İcidən ala bilərmi? Bəli, içdən ala bilər çünki ikidə A zual var, burada da A zual var. Bu bütüncə yersizim deyil. 3-cü qrupda B zual var, 4-cü qrupda B zual var. Deməli B zual 4-cü qrup üçün yersizim deyil deməkdir. 4-cü qrup bütün qan qruplarından qan ala bilər, qan verə bilər. Birə qan verə bilərmi? Bilə bil verə bilmə, çünki AB var ə 1 də heçlə yoxdur. 2-yə verə bilərmi? Verə bilməz. Niyə? Çünki burada B də var, amma 2-də B yoxdur. 3-cü qrupa verə bilməz. Niyə? Çünki 3-cü qru qrupda yalnızca B var, amma 4-də həm də A var. Yəni A artıq 3-cü qrup üçün yad cisimdir. Deməli, qan verə bilər hara? Yalnızca 4-cü qrupa. Yəni bu şəkildə biz başa düşərək öyrənsək, əzbərləsək, bu ömür boyu bizim yadımızda qalar. Yəni anatomiyanı biz öyrənirik, insan orqanizmin öyrəniriksə, biz anatomiyanı sadəcə olaraq belə deyək də dərs xətinə yox və ya o da hansı qrupa hazırlaşdırıq xətinə yox, biz anatomiyanı həyatımız boyunca istifadə edə bilərik. Buna görə də anatomiyanı yəni, biraz daha dəqiq öyrənsə, yaddaq saxlayaraq, başa düşərək öyrənsə bizim üçün daha yaxşı. Yəni məskdan qutlarını bilmək hər bir şəxsin belə deyək, sırf özü üçün borcudur, öz vicdanının qarşısında ki, bə məən öz qopub bilməliyəm. Bu da belə ə daha sonra bir də şagirdlər deməli qanın tərkibində rezus amili var. Rezus amil də məs eritrositlərdə olan başqa bir tivzullarlardır çi. Həmin zulalların olub və ya olmaması. Burada artıq sadəcə bir tivzuldan söhbət gedir. Olub və ya olmamasına görə şəxslər müsbət və ya mənfi deyə qeyd olunur. Yəni əgər varsa müsbətdir, əgər yoxdursa mənfidir. Və biz bilirik çi ə immetdə yadda saxlaq ki, insanların 85%-ndə həmin bu rezus amil zülalı var. Yəni 85% insanın qan qrupunun qarşısında qrup nömrəsi ilə bərabər həm də ora müsbət və ya mənfi işarəsi qeyd olunur. Yəni 1-ci qrup müsbət. Yəni ə, qrupu təyin edən heç bir zülal yoxdur, amma rezus amili tə, təyin edən zülal, bəli, bu şəxsdə var. Eyni ilə bu da bayaqçı dediyimiz zülallar kimi Yəni müsbətdirsə deməli orada zülal var, mənfidirsə deməli orada zülal yoxdur. Yəni biz müsbət qanından qanaş malik olan şəxsdən qan alıb mənfi rezus aminə malik şəxsə qan vura bilmərik. Çünki orada həmin o zülal yoxdur və həmin o müsbət tərəfi zülal rez amin tənidən zülal mənfi qanlı insan üçün yad cisimdir. Yəni orada belə deyə yenə də ölüm hadisəsi belə baş verə bilər. Bu da belə və şahidlik bir də onu ə, nəzərə salaq. Niçah zamanı müsbət və mənfi rezus amili, deməli şəxslərin bədiyətə hansı da biraz daha təhlükəlidir. Əgər həm ana, həm ata valide müsbət rezus amili qandırsa, buda heç bir problem yoxdur. Həm ana, həm ata mənfi rezus amilli qana malikdirsə, burada da böyük bir problem yoxdur. Amma əgər ana mənfi ata müsbət rezusamilidirsə burada problem yaranır. Necə yaranır? E, övlad e, 95% halda atanın qan qrupunu, atanın rezus amilini götürür. Yəni əgər ata müsbət qan qrupunla malikdirsə, Demək, övlad da müsbət qan qrupuna malik olacaq. Övlad qan qrupunun müsbət, dældəsinin müsbət resurs amilə malik olacaq. Müsbət resurs amilə malikdirsə və biz bilirik ki, ümumiyyətlə, də, yəni bilirik ki, ana bəsninlə körpə, ana qanı vasitəsilə qidalanır. Bəli, ola bilər ki, ananın qanı ilə övladın qanı tam bir-birinə qarışmır, amma necə ki, qida maddələri, oksigen və karbon qazı, ifrazat məhsulları, hormonlar və s. belə də ananın qanından övladın qanına keçə bilirsə, eləcə də rezus amiri tənided zullallar da keçə bilər. Yəni övladın qanındakı bu müsbət hansı ki, rezus amiri tənidə müsbət zullallar var, bunlar keçir ananın qanına müsbət lər gəlir ananın qanına. Təbiiq deyir ki, müsbət rezus amili ananın orqanizm üçün yad cismidir. Amma belədir ki, çörpənin qanı çörpə ümumiyyətlə özücə balacıdır. Bədənindəki qanın miqdarı da azdır. Eləcə də belə deyək, rezus amil təninin zullarında miqdarı azdır. Yəni bu anada böyük bir fəsada yol vermir. Amma nə baş verir? Ananın qanına çəkildiği üçün müsbət rezus amili e, deməli təyin edən zullallar ananın qanına çəkir və bu ananın orqanizmi üçün yad cisimdir. Ananın orqanizm üçün yad cisim olduğu üçün ananın orqanizmində artıq buna qarşı bir müdafiə sistemi yaradı və onun üçün o yad cisimləri məhv etməyə çalışır. Yəni belə deyək Ə, xüsusi bir ə, zülallar bunlar da zülaldır və hətta yəni zülallar əmələ gəlir ki, həmin bunları məhv edir. Yəni müsbət ə, rezus amiri təyin edən zülalları məhv edir. Bax bunları başlayır məhv etməyə. Ananın qanında əmələ gəlir həmin o müsbət rezus amiri məhv edəcək cismciklərlər və bunlar təkrarlən ötürülür hara əvladın qanına bax bu məhf edən müsbət rezus amiri məhf edən disimliklər ötürülür ananın övladın qanına və başlayır övladın qanındakı e, o müsbət rezus amil təyin edən zulları məhf etməyə təbi diyir ki körpənin qanında bunlar mütləq şəkildə olmalıdır əgər bu olmursa körpənə bəsində tələf olur buna görə də niçə zamanı ə, qan qruplarına da nəzarət etmək lazımdır. Diqqət etmək lazımdır. Yəni ə, birinci körpədə və yaxud da dünyaya gələcək ikinci körpədə birinci körpədə nisbətən az olur bu təhlükə. Niyə? Çünki hələ ananın qanında bu həmin olezosomal məhv edəcək simciklərin miqdarı az olur amma deyəndə növbəti hamiləliklərdə bu risk daha da artır. Çünki artıq ananın qanında beləmisal üçün deyək misal üçün. 1-ci körpədə artıq 100 bu cisimci əmələ gəldisə, 2-ci körpədə artıq 200 cisimci əmələ gəlir. Yəni 100-ü köhnədən var idi, 100-də yenidən əmələ gəldi. 3-cü övladda o cümlədən yenidən artıq 200 artıq o 1-ci, 2-ci övladdan valide Üçüncü vəziyyət də yüzi yenidən əmələ gəldi. Yəni övladların sayı, hamilənin sayı artdıqca, e, belə deyək, övladın sağ qalma riski azalır. Yalnız övladın sağ qalma riski yox, burada artıq ana orqanizmi üçün də risk yaranır. Niyə? Çünki artıq həmin bu e, resurs amiri, məhfilən disimciklər özləri belə ana orqanizmi üçün artıq belə bir təhlükə yaratmış olur. Bu da belə e, dərsimiz bu qədər şagirdlər. Evə tapşırıq verilir, mövzunu öyrənmək, müsbət və mənfi tapşırıqları işləmək, tapşırıqlarınızı atın da mənə qısa zamanda sizinlə paylaşacağam. Uğurlar.